Mart ayının 6-sında Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrı Fransa yazıçısı Peronun nağılının motivləri əsasında hazırlanan Çəkməli Pişik tamaşasını nümayiş etdirəcək. Tamaşanın quruluşçu rejissoru Anar Məmmədov, quruluşçu rəssamı Rəvanə Yaqubova, bəstəkarı Cahangir Zülfüqarovdur. Loğvalıq və yalançılığın komik oyun üslubu ilə tənqid olunduğu tamaşada qoca dəyirmançının kişik oğluna miras kimi qalan pişik və onun sayəsində sahibinin zəfərləri ön plana çıxarılır. Tamaşa 2015-ci ildən repertuardadır. Bu tamaşa bizim onlayn repertuarımızda hər zaman özünə yer tapır. Çünki siz bilirsiniz ki, biz onlayn repertuarı daha çox yəni, az yaşlı yəni, tamaşaçılarımızın müraciətləri əsasında tərtib edirik və uşaqlar digər nümunələr kimi bu tamaşaya da baxmaq istəyirlər deyə bizim sosial şəbəkə hesablarımıza dəfələrlə bundan bağlı mesajlar göndərirlər və biz də onları istəyini nəzərə alaraq bu tamaşanı mütəmadi repertuara daxil edirik. Qeyd edək ki, tamaşa teatrın sosial media hesablarında saat 12-də yayımlanacaq.